mənim üçün ağlayırdı bir ana. Şairə Zemfira xanım Salmanovanın Flora xanım Hüseynovaya həsr etdiyi şeir. Qızım dedin, anam dedim mən sənə, ay elimin ana adlı şərəfi. Elə sevdin, o sevgiyə bələndi, ürəyimin sən oturan tərəfi. Duaların başım üstə çətirdi, ayağının cənnətini gətirdi, ağlayırdı, göz yaşını tökürdü, ürəyimin sən oturan tərəfi. Övlad dərdin ana qədər kim çəkər? Ağrısını, acısını tən çəkər. Qurban olum, sən ağlama, nəm çəkər, ürəyimin sən oturan tərəfi. Nur üzlümdür, mənim simuzərimdir, hər bəladan hifz eləyən pərimdir, səzdəgahım ən müqəddəs yerimdir, ürəyimin sən oturan tərəfi. Sevgi adlı təlatüm var içində, adı insan, özü mələk biçimdə, həzin-həzin ağlayırdı içimdə, ürəyimin sən oturan tərəfi. Bir məbəddir, toxunulmaz qaladır, məhəbbəti, duyğuları suladı, gülüstandır, çiçək dolu taladır, ürəyimin sən oturan tərəfi. Ürəyimin sən oturan tərəfi.